Xalq artisti Röya Ayxan, müğənnilər Natəvan Həbibi və Elnarə Xəllova bir araya gələcəklər. Big Az xəbər verir ki, bu haqda Elnarə ATV Magazin onlarla müsahibəsində deyib. O həmkarlarını məktəbinə dəvət edib. Özümüzü heç vaxt ayrı təsəvvür etməmişəm. Natəvan, Elnarə və Röya deyəndə 18 il əvvələ Dublin Trio qayıdıram. Dəvətimi də, təklifimi də edirəm, gəlsinlər. Qrupda necə mehriban dost deyib gülürdük. Onlara böyük kimi çəkinmirəm məsləhət verməyi. Gəlib məktəbində tələbə yetişdirsinlər. Elnarə illər əvvəl olan bəzi faktların üstünü açıb. 23 yaşım olanda qrupdan yeni ayrılmışdım. Vaqif Gərəzayda Şərq Ulduzlarını tərk edəndə məni rəhbər qoydu. Safura Əliyeva oxumağı məndən öyrənib. Fərid Məmmədova ingilis dilində mahnını mən öyrətdim.